Kelleyi düzüne değil tasdik edir sirdaşlar. Mən annam yedey bu diyen mən de tit başta. Mən inan dostu tarlan idmanti kardeşler. Bir de gördün ki durup akraba dahtılar sana. Bir de gördün ki durup akraba dahtılar sana. Mən sözle diyen var ama işleyen ehde qaçdı ve çalış ki dediklerim toxunmasın o çəsti ve kime it götürdün canavar götürdü üstü ve kime piston attın avtomat attı var sənə. Kime ki piston attın avtomat attı var sənə. Saati geriye çekip bir saat attı var sənə. Gözü yuman kimi min manat attı var sənə. Bu gece rəhmimde heç gəlməyəcək göz yaşıbə. Qoşulmusan aynəsin meyxanada sirdaşıbə. Belə də kül olsun görüm sənin övlad başıbə. Sənə mən dedim ki get kim at attılar sənə. Sənə mən dedim kim kimsəyə get at attılar sənə. Elə bir saati çəkib bir saat attılar sənə. Bala əlini salaram toyxanada mən atından. Bala əlini salaram toyxanada mən atından. Xoşum da gəlməyir onun belə bir zarafatından. Xoşum da gəlməyibdir onun heç yetdi qatından. Xoşum da gəlməyibdir onun heç yetdi qatından. Əli bir qafiyəni tutub sənin həyatından. Bir saatte min manat bir baba tatdılar sənə. Bir saatte min manat bir baba tatdılar sənə. Mən görürəm fikrimizi söyləmə düz bədavətən. Bir məsələn sözü var söyleyeyim xiridavrətən. Dedilər eşeğə min ginən çat ginən ata sən. Getdün eşeğ aldın ama yoxdu atattılar sənə. Getdün eşeğ aldın ama yoxdu atattılar sənə. Silən gün toy akşamda min manat atattılar sənə. Elə meyxan edeyim mən qatılım arzulara. Mövzubi qoşma ginən məndə olan mövzulara. Dedim ki ağlın ola qoşulma sən də bunlara. Dedim ki ay deyanet qoşulma heç vaxt bunlara. Sən rahat kur çoka düşdün rahat attılar sənə. Sən rahat kur çoka düşdün rahat attılar sənə. Saati çektiler geriye bir saat attılar sənə. Saati çektiler geriye bir saat attılar sənə. Gidecek isen bu hayatta yolu bir izniyle. Diye bilmirsən ama meyxananı vezniyle. Molla Nəsrəddin kimi fəxr eləmə özünü ilə. Kiməsə bir qatına attın ki qat attılar sənə. Kimə bir qatınəsa attın ki qat attılar sənə. Saati geriye çekip bir saat attılar. Bala Əliyə nə olubdur gənə də iki qatdır. Bala Əliyə nə olubdur gənə də iki qatdır. Aramızda öz çərçivəsində bir zarafatdır. Bizim bu cemaatımız zarafatçıl cemaatdır. Sənə şair dediler, ay burada attı var sənə. Sənə şair dediler, ay. Sənə vaxt deyəndə meyxana biraz qəliz idin. Sən bizimlə bir idin, bizlər ilə əziz idin. Sən o vaxt evdə olanda nə qədər təmiz idin. Sən evdə oturanda güzgüdən də təmiz idin. Sən çıxdın ortaya hər yerdə çat attılar sənə. Sən çıxdın ortaya hər yerdə çat attılar sənə. Mənim qiymətimi istəmirəm qiymətimi. Belə düşdüm başa hər bir sözümü söhbətimi. Bayaq da sən de dedin gördü görmət izzetimi. Yerdən pomidor xiyası bir salat attılar sənə. Yerdən pomidor xiyarla salat attılar sənə. Yerdən pomidor xiyarla salat attılar. Bunu hami bilir ki yalandır efsane düdün. Tutaq olubdu nöş oldum mənə bir gane düdün. Tutaq olub nöşün oldum mənə bir gane düdün. Kül başba özün çıxdın efirdə meyxane düdün. Orada tamaşaçılar da tamat attılar sənə. Orada tamaşaçılar da tamat attılar sənə. Ay bala Əli sözü və haçan diqqət eylədilər. Meyxana ilə bu xalqa bunlar xidmət eylədilər. Mən gələndə görüşə yemək dəvət eylədilər.
Ele bil ki küçüksen hiç çala tatdılar sana. Ele bil ki küçüksen hiç çala tatdılar. Bunu mən meyhana inen ataram iplavoya. Mən özüm rəqblərimi düzməliyəm ıstıroya. Toy vardı istədilər gelmiyəsən sən o toya. Sənə dedilər babon eliyib vəfat attılar sənə. Sənə dedilər babon eliyib vəfat attılar sənə. Yumu başdın gözü 1000 manat attılar sənə. Sən özün dedin ki əvvəldən at attılar sənə. Çok özümü meydanda canavar kimi. Ne tahta kayık sanki sende yoktu abar kimi. Çok dedim ben sınmazam ben daşam divar kimi. Zelzele olanda çok zorlak çatar.